Şimal-Cənub Beynəlxalq Nəqliyyat Dəhlizinin tərkib hissəsi olan Bakı-Quba Rusiya Federasiyası ilə Dövlət Sərhədi yeni avtomobil yolunun yaşma bağları yaşayış məntəqəsindən başlayaraq tikilməsi ilə bağlı Prezident İlham Əliyevin imzaladığı sərəncamlara əsasən Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi tərəfindən tikinti işləri sürətlə və keyfiyyətlə davam etdirilir. Layihədə tikinti işləri 5 hissə üzrə aparılır. Avtomagistralın Xızır rayonunun Yaşma və Giləzi qəsəbələri arasında yerləşən 30 kilometrlik birinci hissəsi layihə üzrə 4 körpü və yol ötürücüsü, 5 yolaltı keçid, kommunikasiya xətləri üzərində 2 yük qəbul edici qurğu, 46 müxtəlif ölçüdə su ötürücü borunun, yolun ayrıcı zolağında 31 min paqon metr beton bariyerlərin tikintisi icra olunub. Bakı-Quba Rusiya Federasiyası Dövlət Sərhəd Avtomobil yolunun bu yolla fərqi odur ki, o yol 15 kilometr uzundur. Bu yol torpaq yatağının tamamlanması işleri başa çatacaktır ve paralel olarak yol geyiminin tikintisi, sonra da asfalt beton örtüğünün salınması işleri başlanacaktır. Hazırda dediğim gibi kum kırmadaş karışığından 53-54. Kilometre olan hissede yol tikintisinin kum kırmadaş karışığından ibaret olan konstrüksiyon hissesinin tikintisi işleri gelir. Kilometrli 3-cü hissə üzrə hazırda qazma və dolğu, torpaq yatağının və yol əsasının tikinti işləri icra olunur. Nəzərdə tutulan 4 körpü və yol ötürücüsü, 8 yolaltı keçid və 55 su ötürücü borunun inşası davam etdirilir. Hissə üzrə fiziki tərəqqi 50% təşkil edir.
18,6 kilometrlik 4-cü hissə üzrə hazırda yol yatağının inşası, 45 su ötürücü borunun quraşdırılması, həmçinin nəzərdə tutulan 7 körpü və 4 yolaltı keçidinin tikintisi işləri icra olunur. Söz gedən hissə üzrə tərəqqi 48% təşkil edir. Yeni magistralın 58 kilometrlik 5-ci hissəsi üzrə isə sonuncu mərhələdə davam etdirilir. Söz gedən hissədə yol yatağı və yol əsasının tikintisi, 32 körpü və yol ötürücüsü, 22 yolaltı keçid və 320 su ötürücü borunun inşası artıq yekunlaşıb. Hazırda söz gedən hissədə son tamamlanma işləri icra olunur. Fiziki tərəqqi 98% təşkil edir. Ümumiyyətlə deyim ki, layihədə bu yolun cəmaat üçün, xalqımız üçün komfortabilliyi, rahatçılığı çox nəzərə alınıbdır. Giriş, çıxış, işləmə, yolun qısalması, keyfiyyəti və üstəgəl ən əsası da iqtisadi cəhətdən çox səmərəli bir yoldur. Yol iqtisadi bəhrəsini verəcək Allah görsən. Magistral yolda hərəkətdə olan sürücü və sərnişinlərin təhlükəsizliyi baxımından yola hər hansı maniyənin çıxmasının qarşısını almaq məqsədi ilə yolun hər iki tərəfdən çəpərlənməsi işləri də aparılır. Ümumilikdə yeni inşa edilən 150 kilometrlik magistral yol boyu 55 yol ötürücüsü və körpü, 44 yolaltı keçid və 509 müxtəlif diametrlərdə dairəvi və düzbucaqlı su ötürücü boru olacaq. Qeyd edim ki, yeni avtomobil yolunun tikilməsi nəqliyyat xidmətlərini daha da yaxşılaşdırması ilə yanaşı, bölgədə turizmin inkişafına əlavə təkan verəcək, dəhlizlə yük və sərnişin daşımalarında əsas rol oynayaraq Respublikamızın iqtisadi maraqlarına uyğun yüklərin, o cümlədən tranzit yüklərinin daha geniş cəlb olunmasına, yük həcminin çoxalmasına və gəlirlərin artmasına, ölkəmizin nəqliyyat infrastrukturunun inkişafına, yeni iş yerlərinin açılmasına, öz növbəsində bir çox sosial problemlərin həllinə şərait yaradacaq.